Salam, dəyərli və sevimli izləyicilərim. Bu video dərsimizdə səhifə 133-dəki rasional tənliklə həll olunan məsələlərin həldinə baxasıq. Baxaq, məsələ səhifə 133-də nömrə 1-ə. Verilib bu məsələ, məsələni özünüz oxuya bilərsiniz. Məsələnin tənliyini də veribdir, izahını verib. Bunun izahını

Yüzdə %75 yəni bu yüzdə, yüzdə %75 faiz deməkdir. 0.75 onluq kəsr şəklində göstərəndə, bu cür adi kəsrdə göstəriləndə bu cür. Bu Burdan da ixtisar etsə 25-ə bura düşər 3, bura düşər 4. Bu şəkildə də yaza bilərsiz. İndi bu tənliyi həll etmək üçün, bunu irrasyonallıqdan azad etmək üçün bunun hər bir həd hə tərəfini 20 + x-ı bura bura qeyd elirəm 20 üsəgər x-a, yəni məxrəcə. Bu ifadəni, bu ifadəvran da 20 üsəgər x-a gedir, qalır 8 üsəgər 2 = 0.75 vurulsun 20 üsəgər 2. İndi aşağı mötərizəni 8 üsəgər x bərabərdir 0.75-i 20-yə vuranda əriyəcək. 15 + 0.75x. Onluq kəsrlə alındı. Bunu da həll etmək üçün yenə yəni x-ları bir tərəfə yığaq, ədədləri bir tərəfə yığaq. x 0.75x bəna digətdə keçəndə mənfi olur bərabərdir 15 8-ci digətdə keçəndə 8 x burdədə 0dan 100% 25 x 0dan 100% 25 x bərabər 15dən 8 çıxanda 7 x = Bunu adi kəsrlə yaza bilərik. 7 bölünsə 0,25. O da bərabərdir. Bunu həll etmək üçün sürət və məxrəci bu onluq kəsrdən qurtarmaq üçün 100-ə vuraq. Burada 0,25. Bunu 100-ə vurduqda 700, 700-ü də 25-ə böləndə eliyəcək 28. Soruşurdu ki, Qalib onlar komandaları hər keçinən oyunun nişəsində dalba-dal qalib gəlməlidilər. Deməli 28 oyunda qalib gəlməlidilər. Bu tənləyin hərbi bu. Keçək ikinci tapşırığa. İkinci tapşırıqda deyilir. Aliya keçirdiyi 20 tens oyunundan 12-sində qalib gəlmişdir. Aliya növbəti neçə oyunda dalba-dal udusa onun qələbələri 50% təşkil edər. Yəni 20 oyun keçiribdi. Nömrəsini yazaq. Deməli, səhifə 133 nömrə 2 20 oyundan 12-sində qalib gəlib. Bunu yaza bilərik. 20-dən 12-yə. Neçə oyunda udusa qələbələrin sayı 50% olar. Bax 20-dən 12 yarıdan çoxdur, 50%-dən çoxdur. 30 oyunlar faiz aşağı düşecek yani galebelerin sayı artmayacak ama keçirilen oyunların sayı artacak. Yani buraya yazdık. X oyun 30 sayı. Demek oyunların üzerine X'ı da gelir. 20 oyun keçirilmişti. X oyunda geldi. 30 oyunların sayı. Deməli 50% olmalıdır. 50% də 0.5 də yaza bilərsiz. 100-dən 50-də yaza bilərsiz. Bu 100-lə 50-50yə ixtisar gedir. Bura 1 düşər, bura 2. Deməli x oyun udusa yazaq indi 12 bölünsün 20 üsəgər x bərabərdir 1/2. Bu tənliyi həll etmək üçün tənliyin hər bir həddini 2 vurulsun ortaq məxrəc 20 + x-a vuraq. Bu ifadəni bu ifadəyə vuranda 20 + x-a gedər qalır 2, 2 * 12 vuranda 24 bərabərdir. Bu ifadəni bu ifadəyə vuranda 2-lər gedər qalır 20 + x. Deməli x = 24-dən 20-ni çıxmalıyıq. 24 - 20 x = 4. O, görün. 100 sa 100 sa 50% düşər. Cavab 4 oyun. Keçək nömrə 3ə dəyərli şagidlər. Səhifə 133-dən nömrə 3. Sinifdə 8 oğlan, 18 qız var. Sinifdə bir neçə oğlan qəbul edildə təsadüfən seçilən şagirdin oğlan olması ehtimalı 1/3-dür. Sinifdə neçə oğlan qəbul edilmişdir? 8 oğlan, 18 qız. Ehtimal, deməli 8 oğlan 18 qız var. Bir neçə Oğvanda qəbul edildi. İdirs oğlan oğla qəbul edildi. Və ehtimal oldu 1/3. Ehtimalda necə idi? Məxrəcdə bütün onlar, mümkün onlar. Sürətlər ver inşallah. Neçə uşaq, neçə şagird var idi? 800 oğlan, 18 qız. 800 + 1800 Şagird var idi x oğlunda qəbul olundu. Oldu, cəmi bu qədər şagird. Oğlan seçilməsi ehtimalı 3/1 olmaq üçün 8 oğlan var idi. X oğlunda gəldi. 8 üsəgəl x ehtimal oldu 3/1. Bu tənliyi həll etsək x-i tapsaq, bizdən soruşur ki, neçə oğlan qəbul edilmişdi? Tənliyimiz belədir. 8 üsəgəl x burada 26 üsəgəl x bərabərdir 1/3. Ortaq məxrəc 3 vurulsun 26 üstə x. Bu ortaq məxrəci hər bir tərəfə vururuq. Bu ifadəni bu ifadəyə vuranda 26 üstə x gedir, qalır 3. 3 vurulsun 8 üstə x bərabərdir. Bu ifadəni bu ifadəyə vuranda 3lər gedir, qalır 26 üstə x. 3ü 8-ə vuranda 24 üstə 3x = 26 üstə x. 3x-sı yazdı, x keçəndə digər tərəfə çıxılsın. x-x oldu 26. 24 də digər tərəfə keçəndə -24 2x = 2x = 2/2 1. Bir oğlan qəbul olunsa, ehtimal 1/3 o var. Burada bu, bu məsələlərin həlli. Keçək əziz və sevimli şagidlərin nömrə 4-ə. 10 ton şirənin 60 faizi xalis meyvə ekstraktdır. Bu şirənin 75 faizinin meyvə ekstrakt olması üçün nə qədər ekstrakt əlavə olunmalıdır? 10 tonun 60 faizi. 10 tonun 60 faizini tapaq. 10 tonun 60 faizi ekstraktdır. Onu vuraq 60-a, böləy -bölə, 100-ə. 0. hərəsindən 1 bərabərdir 6 ton ekstrakt. ekstrakt 10 tonda. Deməli qura bilərik. 10 ton meyvədən 6 ton ekstraktı. Nə qədər ekstrakt əlavə etsək 75% çıxar. Deməli 60% idi 75. Yalnız şirə qəbul əlavə olunmalıdı. Şirə əlavə olunanda, yəni meyvənin üzərinə əlavə olunur, hər ikisinə əlavə edirik. Yəni x ton meyvənin üzərinə əlavə olunur, şirənin üzərinəmin x gəlir. Yəni 10 üzə görə isə meyvə ilə şirədən şirəyindən şirə, şirə buda ekstrakt ekstrakt eləyəcək e, e, neçə faizdir? 75% faiz olsun deyir bizə. 60%dən 75%ə çevirləsən 100-dən 75-ə. Bunu da ixtisarlasa 25-ə bura düşər. 3 bura düşər, 4 yaza bilərik. 6^x 10^x = 4/3. Bu tənliyi tənasıb kimi də həll edə bilərik, rasionall tənlik kimi. Tənasıb kimi həll edəyik. X deməli 3-ü vuracağıq. 10^x-a 4 bərabərdir 4 vurulsun 6^x-a. 30 üstə 3x bərabərdir 24 üstə 4x isə e, deməli 3x-i keçirək 4x-ın yanına, 24-ə keçirək bu yana. 30 24-ü gətirib keçəndə çıxılsın 24. 4x 3x-i gətirib keçəndə çıxılsın 3x. Deməli 30-da 3x 4x-dan 3x çıxanda x bərabər 30-dan da 24 çıxanda 6 Deməli 6 ton qatılmalıdır ekstrakt. Meyvən özünə ki 10 ton meyvəyə 6 ton ekstrakt qatılmalıdır ki 6 ton şirə var idi ekstrakt. 6 ton ekstrakt gəldi. Bunun 75 ekstrakt oldu. Bütünün 75 faizi. Keçək nömrə 5'e dəyərli şagirdlər. Ol vaizə 40 qram duz məhluluna nə qədər duz əlavə etmək lazımdır ki, 20 faizli məhlul alınsın? 10 faizdə 40 qram. Biri yaza bilərik. Deməli 40 qramın 10 faizi tapdıq. 40-ı 10-a vurub 100-ə bölürük. Bax bu qədər duz. Nə qədər duz əlavə etməliyik? Tutaq ki, x qram duz əlavə və etməliyik. Deməli buna x qram duz əlavə etsək, deməli 40 qramın 10 faizi tuzdur. Onun 10 faizini tapdıq və qran alınır. Üstə gəl x qram duz bərabərdir. Deməli 40 qram idi. Üstünə də x qram duz əlavə etdik. Ümumi məhlulun kütləsi 40 + x oldu. Bu bunun olacaq neçə faizdir? 20 faizdir. 40 + x-in də 20 faizinə bərabər olar. 40 + x-i 20-yə vurub 100-ə bölürük. Yəni 10 faiz duzuna əlavə olunan duzun miqdarı bütün məhlulun 20 faizinə bərabərdir. Oradakı duza, yəni duzun miqdarı dəyişmir. Bu tənliyi həll etmək üçün qramlər vergə, yəni mən yazım başa düşmək üçün hər bir hədddir nəniyə bilərik? Burdan sıfırları silə bilərik hərəsindən bir dənə. 10-la bunları da 5-ə, 2-yə təsir edəyərik. Bura 1, bura 5. Burdan da 2 sıfırı 100-ə böləndə, deməli alınır belə bir tənlik. 4 üsəgər x = 40 üsəgər y / 5. Bu onun məxrəcini 1 götürə bilərik, tənasüb kimi həll edə bilərik. Yəni 5 vurulsun. 4 üstə y bərabərdir 40 üstə x-a 20 üstə gəl, 5 x bərabərdir 40 üstə x-a 5x x, x, x digərtərə keçəndə x 40 yazırıq, 20-ni digərtərə keçəndə çıxılsın 20. 4x bərabərdir 20-yə X = bərabərdir. İ 20 böl 4 = 5-ə. 5 qram duz əlavə olunmalıdır. 5 qram duz. Nömrə 6. 30 faizli və 10 faizli duz məhlulu var. 1 kq 10 faizli məhluldan neçə kq 30 faizli məhlul əlavə edilsə 20 faizli məhlul alınar? 1 kq 10%. Neçim, bax, həmişə Neçə həmişə soruşulanı x götür məhzlu. Neçə kq 30%dir? Tutaq ki x kq 30 faizli məhlulu götürək. Qaçaq yəni götürək. Yəni 1 kilogram 10 faizli 1 kilogram vurulsun 10 faizli 1 kilogram 10 faizli tapıraq 1 vurulsun 10 bölünsün 100 üstüne gelinsin. X kilogram da 30 faizli götürmeli. X'in 30 faizini tapıraq 30'a vurup 100'e bölünür. Bərabər de qatanda ne kadar X gram qatmalıyıq ki alınsın 22 faizli. Yani 1 kilogram bu X kilogram bu 1 plus X'in. 22 faizi duz olsun. Yəni burada ayrı-ayrı -ayr məhlullardakı duzun miqdarı gəlmir. Burada ümumi məhluldakı 22 faizli miqdara bərabər olacaq. Bunu həll etmək üçün hər bir həddini 100-ə vura bilərik. Alınar 10^30x = 22 üstə gəl 22x 22x bu 22ni vurduq. Hər bir halda 100-ə vuranda məxrəclər getdi. Deməli alınır 30x 22 qızı digətərə keçirəndə çıxılsın 22x bərabər burada 22, 10 digətərə keçəndə çıxılsın 10. 8x = 12-yə x = 12 böl 8 o da bərabərdir Bura 4-ə bölsək, bura 2, bura 3 o da bərabərdir 1 tam, onda 5 kq 30%dir. 30%dir. Bax 1.5 kq 30%dir. Məhlul götürüb qatmaq lazımdır ki, 10%-liyə 22%dir məhlul alınsın. Keçək nömrə 7-yə, dəyərli şagirdlər. Düzbucağın tərəflərindən biri D-gərindən 14 santimetr böyükdür və diaqonalı 34 santimetrə bərabərdir. Üçbucağın tərəflərini tapın. Nömrə deməli burada 7. 133 nömrə 7, birincisi. Bir idi-gən 14 santimetr böyükdür. Uzunluğu 14 santimetr böyük olar enindən. Əgər enini x götürsək, uzunluğu x + 14 santimetr. Ən ixsə uzunluğu 14 sm, böyükdə diaqonalı 34 sm. Diaqonal da 34 sm-ə bərabərdir. Düzbucaqlının tərəflərini tapın. x və x+14-ü. Bunun üçün burada Pifaqor teoremindən istifadə edə bilərik. Bilirik ki, düzbucaqlının bucaqları 90 dərəcədir. Bu da katet, bu da katet, bu hipotenuz. Deməli yazırıq Bu katetin kvadratı üstüne gel. Diğer katetin kvadratı beraberdir hipotenuzun kvadratına. x kvadratı üstüne gel. x plus 14'ün kvadratı beraberdir hipotenuzun. Yani 34'ün kvadratına. İndi yaza bilərik. x kvadratı üstüne gel. Mörtəzə kvadratı cəmin. Birincinin kvadratı. Yəni x kvadratı. Üstə gəl. Birincinin ikinci hasının iki misli. 28x^14-ün kvadratı 196 bərabərdir 34-ün də kvadratı 1156 1156 Burada 2x kvadratının 2 dənə x kvadratı var. Yazırıq 2x^2 + 28x üstə gəl, 196 1156 diqqətə verək içində çıxsın 1156 = 0 alırıq 2x kvadrat üstə gəl, 28x bərabərdir 196 - 1156 mənfi alınacaq böyükü mənfi 1156dan 96 çıxanda 1000 60.000 - 60 eliyir. Burda minusdur, çıxılsın 100.000 - 60 = 0. + 196 1156. Daha doğrusu 100.000 - 60 yox, 1156-dan 196 çıxanda 9. Bunu təzədən hesablayaq. Deməli 2x kvadratı + 28x 1156-dan 196 çıxanda çıxılsın 960 = 0. Burada her tarafını 2'ye bölə bilərik hər bir əddini. x² + 14x - 960-ın yarısı 480 = 0. Diskriminant təbiri. Diskriminant = cüt b-si cüt hal üçün d1-lə eləyək. d1 bərabərdir b/2-nin kvadratı, yəni 14/2-nin kvadratı 49, yəni 7-nin kvadratı -ac üstəgəlsin olur. üstəgəlsin 480 a-sı 1, c-sində 480. O da bərabərdir 529. 529'dan da kök çıxır. 529'dan da kök çıxır. 23. 23'ü geyiriyə. 23, 23 çıxır. X1, 2 beraberidir. Mənfi B bölü 2. Yani burada 14 isə mənfi 7 plus minus kök altı da D1. Yani 529 bölünsün 2A. Bölünsün A. A bölünsün A da 1. A'sı da bir kvadrat tənliyimiz budur. O da beraberdir. Mənfi 7 üstüne gel 529'dan da kök çıxır. 23. x 1 beraberdir. Mənfi 7 üstüne gel. 23 beraberdir. Müsbət 16. x 2 beraberdir. Mənfi 7 23 beraberdir. Menfi 30. Bu kənar kök olur təmassələrimizə görə. Çünki düzbucağın x tərəfi mənfi ilə ifadə oluna bilməz. Bu kənar kökdür. Bu kənar kök. Bizə tərəflərini tap deyirdi. x oldu 16. 16 x-ın yerinə 16 qoysaq 16 + 14 də bərabərdir 30. 30 və 16. Bizə deyirdi ki, düzbucağın tərəflərini tapın. Deməli 1 30 uzunluq 30, en 16. Keçək 2-ci hissəsinə, nömrə 7-nin dəyərli şagirdlər, nömrə 7, 2-ci ikinci tapşırıq. İkincisində deyilir ki, düzbucaqlıq üçbucaqda katetlərdən biri hipotenuzdan 3 sm. O biri isə 6 sm kiçikdir. Hipotenuzu tapın. Şəkillə şəkil düzbucaqlıq üçbucağı Bu düzbucaqlış bucaq olsun. Bu hipotenuzu götürək x. Dir katet, katetlərdən biri hipotenuzdan 3 sm, o biri isə 6 sm kiçikdir. Bu olsun 3 sm kiçiyi x - 3, hipotenuzdan 3 sm. Bu da 6 sm kiçiyi y - 6. Yenə də Pifaqor teoremini tətbiq edib yaza bilərik. Bu katetin kvadratısa gəl bu katetin kvadratı bərabərdir hipotenuzun kvadratına. Yəni x-6-nın kvadratı + x-3-ün kvadratı bərabərdir x-in kvadratına. Burda açırıq mötərizəni. Deməli fərqin kvadratı onu yazırıq. x kvadratı - 1-in 2-ci halını 2 üstə çıxılsın 12 + 6 kvadrat 36 üstə gəl burada x kvadratı çıxılsın birinci ikinci hassını ikiməsrli 6x + 9 bərabərdir x kvadratı. Bu solda və sağda olan x kvadratlarını isə hələyə bilərik birini götürüb. Bu x kvadratı ilə bu x kvadratı bir-birini sıfırladı. Burada qalır 0. Deməli burada oldu x kvadratı qaldı. -12x - 6x bərabərdir -18x üstəgəl 36 üstəgəl 9 bu dərcəli tutulduk üstəgəl 45 bərabərdir burada 0 qaldı. Deməli diskriminant tapaq. Diskriminant bərabərdir. Yenə d1-nə tapaq rəqəmlərimiz kiçik olsun deyə. Çünki b-simiz cüttdür. Yarısının kvadratı, b/2-nin kvadratı 18-in yarısı 9, 9-un kvadratı 81 - ac. Minus -ac

15x2 bərabərdir 9 - 6 bərabərdir 3ə. 3 ola bilməz. Çünki 3 - 6 mənfədədir. Bu kənar kök. Bu kənar kök. Biz bizdən soruşur ki, hipotenuzu tapın. Hipotenuz x idi. Deməli hipotenuz bərabərdir. O da tapdıq 15. Hipotenuz oldu bərabərdir 15 ölçü vahidi verib santimetrlə 15 santimetr. Keçək üçüncüyə dəyərli şagitlər. Burada üç eləyək bunu, bu üçüncüsü, nömrə 7-nin üçüncüsü. Uzunluğu enindən 7 santimetr böyük olan düzbucaqların sayısı 60 sant kvadrat santimetrə bərabərdir. Düzbucaqlının perimetrini tapın. Uzunluğu enindən 7 santimetr böyük olan Yenə düzbucaqlı çəkək. Bunun enini götürək. İ uzunluğu enindən 7 santimetr böyük. İ + 7. Sahəsi 60. S = 60. Düzbucaqlının perimeterini tapın. P = bərabərdir, sual qoyaq. Deməli sahəni tapmaq üçün eni uzunluğuna vuran da sahə alınmalıdır. Yəni x tovu olsun x üstəgər 7 bərabərdir sə. Yəni 60-a. Burdan mötəzəni açıq x kvadratı x x-ə vuranda üstəgər 7 x 60 dərəcə tərəfə keçəndə çıxılsın 60 açılmış bərabərdir 0. Burada diskriminant bərabərdir b kvadratı təkdir. Bu, yarı yarı qiymətini tapmırıq b kvadratı - 4ac b-si 7, yəni 7-nin kvadratı 49 - 4ac də burada mənfi oldu, susun müsbətə çevrilir. 4 vurulsuna 60 240 o da bərabər 289. i+1 i2 bərabərdir. Mənfi -b, yəni -7 + kök halda 289 diskriminant bölünsün 2a. a-sı 1 2

tərəfin biri mənfi ilə ifadə oluna bilməz kənar kök. İndi x5 tapdıq. Bu əgər 5 isə 5 + 7 eliyəcək 12. İndi perimetrin tapaq. P bərabərdir. Tərəflərin cəmini 2-yə vurasıyıq. 2 * 5 + 12 = 2 * 17 500, 5 * 5 = 10 17 o da bərabər 34 santimetr. Deməli, cavab alındı 34 santimetr perimetri. Keçək nömrə 8-ə dəyərli şagirdlər. Görək nömrə 8 nə deyir. Uzunluğu 8 metr, eni 4 metr olan düzbucaqlı şəklinin bağ sahəsinin kənarına burada şəkil veribdi. Perimetr boyu bərabər enlikdə güllük salınmışdır bu şəkildə. Güllüyün və bağın sahəsi birlikdə 165 kvadrat metrdir. Güllüyün enini tapın, yəni burdakı x. Belə bir sıxım verilibdi. Mən bunu çəkim. Baxın, belə bir sıxım. Burada bu bağdır, içərədəki bağdır. Bu sahə olur güllük Deməli, uzunluğu 8, eni 4. Bunun bu uzunluq olsun 4, bu uzunluq 8. Güllük sahə, güllüyün enini götürək x. Burdan da x-dır. Burdan da x-dır. Hər bir tərəfdən x-dır. Deməli, hamısının bir yerdə sahəsi S bərabərdir ki, 165 Deməli bərabər olacaq. Bütün sayı 165-sə, burdan bura 8, x bu hissə, x bu hissə 8-in üzərinə 2-yə qısı gəlirik. 8 üstə gəl, 2x. Bəs n-i nə olur? n-i 4-dür. x bu tərəfdən, x bu tərəfdən 4-ün üstünə bu x-lar, yəni 2x-ı gəlirik. 4 üstə gəl, 2x, yəni n-ini uzunluğuna vurduq, sahə bərabərdir 165 alındı. İndi vurub aşaq bu tənliyi həll etmək üçün çoxaldır, çoxaldır. 8-i 4-ə vuranda 32, üstə gəl 8x = 16x, üstə gəl 2x 4-ə vuranda 8x 2x 2x vuranda üstə gəl 4x² = 165 mə 32 16x 8x 4x. İndi burada 4x kvadratını burada yazaq. 4x kvadrat üstəgəl 16x ilə 8x 24x üstəgəl 32 çıxılsın 65-liyə gətiribə keçəndə -165 = 0. 4x kvadrat üstəgəl 24x 165-dən də 32-ni çıxanda 133 çıxılsın 133 = 0. Bu kvadrat tənliyi həll etmək üçün b-si cütdü. Kiçik rəqəmlərlə işləmək üçün cüt olduğu üçün b/2-nin kvadratı ilə, yəni d-i hesablayaq. b/2 12, 12-nin kvadratı 144 - ac <coughs> çıxılsın a səyə, yəni 4 vurulsun -133 çıxılsın da üstəgə çevrilir. 4 vurulsun 133 400 demə 400 o 520 92 532. O da bərabərdir 676. İ də spir 2 bərabərdir -b/2, yəni -b -si, bu tənliyimiz budur.

O da bərabərdir 14 böldür 2-yəxtə sərə läsə 7/2 bərabərdir 3 tam 0.5. Digər yiqısını tapaq. X2 bərabərdir Mənfi -12 çıxılsın kök altında 76, yəni çıxılsın 26 bölünsün a 4 o da bərabərdir Mənfi -38 bölünsün 4 o da bərabərdir -19 böl 2 o da bərabərdir Mənfi -9 tam 0.5. Burda ölçü vahidi mənfi ilə ola bilməz. Bu kənar kökdür. Kənar kök. Bizim cavabımız eni oldu 3 tam, bu güllüyün eni x oldu 3 tam 0.5. Keçək nömrə 9-a, dəyərli şagirdlər. Nömrə 9da görək nə deyir. Ölçüləri 2 metr, 4 metr olan düzbucaqlı şəkində sahənin enini və uzunluğunu eyni ölçüdə artırdıqda onun sahəsi 3 dəfə artdı. Yeni sahənin ölçülərini tapın. Deməli, eni 2-nin 4-ü olan boyu 2 olsun, bu da olsun 4. 2 metrin 4 metrə, metr ilə. Bu da metr. En ölçüdə artdı. Yəni x qədər artdı. Bu uzunluq oldu. Diyeni düzbucaqlı da, yeni düzbucaqlında düz çəkək. X qədər artdı. Uzunluq oldu 4 + x Eyni kadar en oldu 2 üstte gel x metr. Artırandan sonra evvelki saha 3 defa artır. Demek ki küçük sahanı vurmalıyıq 3'e. Yani bunu yazaq. Böyük saha beraberdir. 2 üstte gel x vurulsun. 4 üstte gel x. Bunun sayısı bundan 3 defa çok. Balaca küçük sahanı 3'e vurmalıyıq. Beraberdir. 3 vurulsun. 2 vurulsun. 4. İndi bunu başa çaq bunu 2 ni 4-ə vuranda 8, üstə gəl 2x-a vuranda 2x + üstə gəl x-ə 4-ə vuranda 4x + üstə gəl x kvadratı bərabərdir. 3i 2-yə vuranda 6, 6-nı 4-ə vuranda da 24. Burda alırıq x kvadratı + 6x 2x-nı 4x. Üstə gəl 8-i yazaq. 24 digər tərəfə keçəndə çıxırsın 24 = 0. x kvadratı + 6x - çıxılsa on 6 müsbət 8-24 -16-dir bərabərdir 0. Burada da yenə d/2 ilə tapa bilərik cürtdü b-si. İ diskin münasibəti bir bərabərdir. -b/2-nin kvadratı 6-nın yarısı şunun kvadrat 9 -c-si +16. c 16 -16-dir 25. x1 2 bərabərdir -b Böl 2 yani menfi, 6 bölü 2 menfi 3 plus minus kök altı da 25 bölünsün A'da 1. X 1 beraberdir. Bu da bunu yazak Menfi 3 plus minus 5 böl 1. Menfi 3 üstüne gel 5 beraberdir 2. X 2 beraberdir. Menfi 3 çıkılsın. Menfi 3 çıkılsın. 25 5 beraberdir. Mənfi 8. X ola bilməz. mənfi 8 bu kənar kök məsələyə görə ölçü vahidi mənfi ilə ola bilməz. Bizdən soruşur ki yeni sahənin ölçülərini tapın. İlqısı tapdıq biz 2. X-in yerinə 2 versək deməli ölçü olur 4 üstə 2 6 2 üstə x dəyiləyir, 2 üstə 2 dəyiləyir 4. Deməli yeni düzbucaqlının sahəsi 4 metrin 6 metrə. Yeni üçbucağın ölçüləri, daha doğrusu, yeni üçbucağın ölçüləri 4-ün 6-ya. Keçək nömrə 10-a, dəyərli şagirdlər. Görək nömrə 10-da nə deyir. Oturacağının uzunluğu hündürlüyündən 20 santimetr çox olan üçbucağın sahəsi 78 kvadrat santimetr. Üçbucağın oturacağını tapın. Üçbucağı çəkək. Pərəş uçaq olacaq təqribən. Deməli, oturacağı uzun hündürlüyünə 20 sm çox. Bunun da hündürlüyü çəkək. Əgər hündürlüyü x götürsək, oturacaq ondan 20 sm çox, x + 20. Sahəni də verilib, S = 78. İndi bu tənlik, bura tənlik qura bilərsiniz. Uca sahəsi necə tapırdı, dəyərli şagirdlər? Tərəf və tərəfə endirilmiş hündürüyə hasilinin yarısı. Yəni S bərabərdir S bərabərdir 1/2 tərəf vurulsun tərəfə endirilmiş hündürlük vurulsun x vurulsun x + 20. İndi bu hissəni yazaq 1/2 vurulsun x * vurul. (x + 20) = S-ində yeni 78-i yazaq. İndi bunu vurub aça bilərik. Amma bu əvvəlcə hər tərəfini 2-də, qoy onluq ki, bu is 2-də birdən qutaraq, kəsirdən, adi kəsirdən qutaraq, de, və sağını və solunu 2-yə vuraq. Solunu sağını 2-yə vuraanda bura x qalır, burada x üstəgəl 20 bərabər. Bu tərəfi 2-yə vuraanda 2d1 ilə 2 getdi. Bu tərəfdə 2-yə vuraanda 156. İndi mötərizəni açaq x kvadrat üstə eşə 20x - 156 = 0 D1 = b sı -si cüttdür. b/2-nin kvadratı, yəni 20/2-nin kvadratı elədi. 20-nin yarısı 10, 10-un kvadratı 100 - ac yəni bu da mənfi olduğu üçün üstə eşə 156 = 256. x1, 2 = -b/2, yəni 20-li tənliyimiz budur. Menfi B bölü 2. Yani menfi 10. Üste gel çıkılsın. Kök altı 256. Bölünsün. A'sı da 1. İgiz 1 beraberdir. Menfi 10. Üste gel. Kök, kök altı 256'dan da çıkar 10. kök. 6 x2 bərabərdir. x2 bərabərdir. -10 - 256dan 16 çıxdı kök -26. Tərəf hündürlük, yəni x ola bilməz mənfi ilə. Kənar kökdür 26. Kənar kök. Bizim cavabımız 6dır. Bizə nəyi tapdı? Üçbucağın oturacağını tapın. Oturacaq i + 20-dir. x + 20-y = x-in yerinə 6 yazırıq. 6^20 = 26. Deməli, bizdən soruşulurdu bu 26-nı soruşurdu. 26-nı da tapdıq, dəyərli şagirdlər. Dəyərli izləyicilərim, növbəti dəssələrimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni narahatlar arzulayıram. Sağ olun, sağlıqla qalın.